Ukraynaya hücum və bütün dünyanın buna qarşı çıxmasına baxmayaraq, Rusiya yenə də öz işğal və öldürmə siyasətinə davam edir. Bu da təbii olaraq Rusiya ilə qonşuluqda olan və yaxud onun əlini çata biləcəyi məsafədə olan xalqlarda bir qorxu vahimə yaradır. Əsrlər boyu Rusiya işğalı və zorbalığı yaşamış Azərbaycan xalqı da sənəmi Rusiyanı o qədər çox sevmirmiş. Bu, Ukrayna müharibəsində ortalığa çıxan gerçəklərdən biri oldu. Bəs Azərbaycan xalqı Rusiyadan qorxurmu? Əgər qorxursa, niyə və nəyə görə? Yox, əgər qorxmursa, onu bu cür cəsur edən və Avropanın qorxan əhalisindən fərqləndirən nələrdir deyib Bakı sakinlərinin mövqeyini öyrənməyə çalışdıq. Ukraynadan qorxmalı deyilik. Niyə qorxmalıyıq? Bizim Rusiyadan bir yaxında dövlət başçımız müqavilələr bağladı da. Müqavilələr bağladı, qorxmalı deyilik. Rusiya güya işğal edəcək ki, Ukrayna sonra gələcək Qafqaz xalqlarını işğal. Bu biraz, nəyə deyək ki, biraz real söhbət deyil. Yox, eləyə bilməzlər. Çünki biz Türkiyə müttəfiqdir, onlar bizə hücum eləyə bilməzlər. Niyə görə? Çünki bizə hücum eləsələr Türk də var, Pakistan da var, Türk də var. Yəni onlar bizə hücum eləyə bilməzlər. Qorxmaq olmaz, sadəcə beynəlxalq hüquq normalar var, onlara əməl eləmək lazımdır. Vəssalam. Çünki burada qorxulası heç bir şey yoxdur. Ən azı da bizim Rusiyanın əlaqələrimiz, həm ticarət əlaqələrimiz, həm də belə dostluq münasibətlərimiz də var. Həm də bizim Rusiyanın da əlavə Türkiyədir, Ukraynadır, bütün NATO-ya üzv olan ölkələrdir. Yəni bunlarla da sülh dostluq münasibətlərimiz də olub. İnanıram ki, axıra qədər də belə olacaq. Mən şəxsən öz ailəm üçün qorxuram. Çünki Rusiyanın bugün Ukraynaya etdiyi təcavüz sabah ola bilər ki, buna da gedir. Avropa ölkələrində böyük narazılıq var. Yəqin ki, ola bilsin ki, bu yeni bir dünya müharibəsinin başlamasına səbəb ola bilər. Yəni başlanıb ki, tək elə olmasın. Çünki vallahi mən istərdim ki, elə bütün ölkələrdə görürsüz Bakımızdakı kimi sakitlik olsun. Yəni yaşayaq, sakit yaşayaq. Balalarımızın gələcəyini necə deyirlər, biz qarant verməliyik. Yəni bunlar olmasın, amma çox əfsuslar. Mən bugünkü gündə baxmayaraq ki, Rusiya torpağında dediyim kimi yaşamışam, Rus çörəyiymişəm. Mən o çörəyi tapdalamaq istəmirəm. Amma doğrudan da bir ölkə bir nəfər ilə həll olunmur. Yəni ölkə, daha doğrusu bir nəfərə görə bir ölkəyə sevgi də ola bilər, bir nəfərə görə bir ölkəyə nifrət də ola bilər. Bugünkü gündə bütün Avropa ölkələrində rus dilində danışan insanlara nifrət var. Bu demək olar ki, bu onu göstərir ki, bugün Rusiyanın deməli xarici, necə deyərlər, siyasəti düzgün deyil. Bunu tək Putinlə də bağlamaq olmaz. Düzdür, Putinlə böyük rolu var. Aydın məsələdir ki, Putin siyasəti və özdə son çıxışlarında bütün dünyaya gördüyünüz bəyan elədi ki, yəni Rusiyasız dünya heç kimə lazım deyil. Bu onu demək istəyir. Deməlidir ki, mən belə başa düşürəm bir ziyalı kimi. Yəni bugünkü gündə Rusiyanın, yəni Avropa ölkələrinin, deyək ki, Ukraynaya köməyi nəticəsində Rusiya tək qala bilsə, ola bilsin ki, nüvə silahından da istifadə edə bilər. Bu onu açıq sürətdə dünya ölkələrini, yəni qorxunç məqsədini eləyir. Bu da aydın məsələdir ki, həm Avropada, həm də Azərbaycanda da qorxu ilə qarşılanır. Rusiyadan qorxur, çünki Rusiya nəhəng dövlətdir. Dünyada nüvə dövlətdir. Putinin dünən mən çıxışı oldu, istəyir ki, nüvə silahını əsləyir. Bu, bəşəriyyət məhfa projəyidir. Xeyr, Azərbaycan dövləti Rusiyadan qorxmur. Nəyə görə? Çünki bizim yetəri qədər güclü dövlətimiz və yaxud da ordumuz var. Rusiya çatmasa belə, o dövlətimizdə birlik var. Hal-hazırda gördüyünüz kimi Ukrayna-Rusiya müharibəsində Sankt-Peterburqda Rusiya cəmaatı dövlətə qarşı çıxır. Etiraz aksiyaları keçirilir ki, xeyr, biz müharibə istəmirik. Rusiyanın belə bir fikri var ki, SSR-i dövlətin yeridən yaratsın. Amma biz buna qarşı çıxacağıq. Sıranımızın son damlasına qədər buna heç bir zaman icazə verməyəcəyik. Bəs Azərbaycanlıları cəsur edən nədir? Azərbaycanlıları cəsur edən o qanda var. Yəni, belə deyək, 92-ci ildə, 90-cı ildə, 18-ci ildə biz hər zaman öz müstəqilliyimizi qorumağa çalışmışıq. Yəni, istəmişik ki, müstəqil olaq, müstəqil bir dövlət olaq. Hər zaman birliyimizi qorumağa çalışmışıq və bu da davam edəcək. Əgər siyasətin varsa, öz ideya, öz düzgünlüyün varsa, həmişə o qalib gələsin. Haqq ədalət, həmişə haqq ədalət, həmişə qalib gəlir. O qorxanlar pis əməllər olanlardır. Yaxşı əməl olanlar ki, bax, qorxanmadır. Bu müharibə həm də onu göstərdi ki, düzü 2,5 milyon bizim əhalimiz var Rusiyada, amma Azərbaycanlar Rusiyanı o qədər çox sevmirmiş. Daha çox Ukrayna tərəfindədir bu məsələ. Yox, Azərbaycan xalqını, bilirsiniz, biz biraz çox belə mehriban xalq istəmirik ki, biz nəyə görə? Biz indi görürük ki, orada Ukrayna xalqının içində qırılanlar çoxdur. Dinc əhalinin içində biraz təşvikəşi deyirlər ki, dinc əhalini də qırılır o mənada. Yəni ki, bizim xalq Rus xalqının düşməni deyil. Özdəki hökumət başqa, idarə edənlər başqa, xalq başqa.
Yani Azerbaycan halkı inanmıram ki Rus halkına karşı olsun. Ben Ukrayna'yı severim, Rusya'yı severim. Azerbaycanlılar Ruslara sen sev, kendi de sevsin. Ruslar da öldü, o 20 yanları bizim başımıza getirdi. 1992-ci ilin 26 fevralında Xocalı faciəsi yaşanmışdı, onu hər kəs bilirik. Yəni Rusya orada Azərbaycana da zorakılıq eləmişdi. Çoxlu əhalini qırmışdı, belə deyək. Həmin hadisə yenə indi Ukraynanın başına gəlir. Və çox güman ki, biz belə fikirləşirik ki, əgər bu davam eləsə və Avropa millətləri buna qarışmasa, buna qarşı gəlməsə, gələcəkdə həmin hadisə Avropa millətlərinin və yenə də bizim başımıza gələ bilər. Biz Azərbaycan xalqı olaraq, xalqlı olaraq Ukrayna tərəfdarıyıq. Ukraynanın haqlı müharibəsində Ukraynanın qazanmağını istəyirik və son damlasına qədər biz bunu dəstəkləyirik. Rusiya istəyir ki, bütün dövlətləri zəbt eləsin. Belə şey yaxşı şeydir. Putin də cəmaatı qırır. Bilirsən, insan öldürmək günahdır. O insanların heç bir günahı yoxdur. İnsanlar sığılıb çıxanacağa, insanlara şiddətli tövbə. Yaxşı şeydir də belə şey. Rusiyanın yeganə xarici siyasəti demək olar ki, həmişə başqa bir ölkələrə qorxu altında yaşatmaq, başqa ölkələrdə öz şəxsi məmləkətini yaratmaq və o cümlədən digər ölkələri özündən asılı etmək. Biz bunu 1918-ci ildə də gördük. Məsələn, Azərbaycanda şərqdə yeganə olan Azərbaycan Demokratik Respublikası yaranmışdı. Bu ola bilsin ki, əgər Rus bolşevikləri o zaman Azərbaycana gəlməsəydi, bizim bugünkü dövründə, bugünkü gündə yaşayışımız tamam başqa cür ola bilərdi. Amma bununla bərabər bəzən çox əfsuslar olsun ki, ola bilsin ki, çoxları bilmir. Biz hələ də biz Rusiyadan asılıyıq. Yəni istər iqtisadiyyatımız, istər siyasətimiz Moskvadan asılıdır. Məhz buna görə də bugünkü gündə Azərbaycanımızın inkişafı biz istədiyimiz kimi alınmır. Məncə Azərbaycanlılar Rusiya dövlətindən qorxmurlar, amma çəkinirlər. Rusiya dövlətinin necə bir dövlət olduğunu bilirlər və Avropalılardan ən böyük fərqləri ondan ibarətdir ki, Avropalılar Rusiya dövlətinin təsiri altında heç vaxt yaşamayıblar. Amma Azərbaycanlılar və digər MDB ölkələrinin təmsilçiləri 70 il Sovet dövlətinin tərkibində yaşayıblar. İndi də müstəqil dövlətlər olsalar belə, yenə də Rusiyanın təsir dairəsində olan bölgələrdə MDB məkanında yaşayırlar. Ona görə də Azərbaycanlılar da daxil olmaqla bütün MDB ölkələrinin sakinləri üçün bir yaddaşdan irəli gələn bir şeydir. Məsələn, xatırlamaq olar ki, Qızıl Ordu Azərbaycana daxil olub və ilk müstəqil dövlətimizin mövcudluğunu dayandırıb. Və bu Azərbaycanlıların yaddaşında qalıb, heç vaxt unutmayıblar. Sonra 20 yanvar faciəsi baş verib, yenə də Azərbaycanlılar bunu 30 il ərzində unutmayıblar, yadda saxlayıblar. Digər tərəfdən də Azərbaycan Dağlıq Qarabağ münaqişəsi kimi bir münaqişə yaşayıb və bu Dağlıq Qarabağ münaqişəsində Rusiya birbaşa iştirak edib və Azərbaycanlılar yenə də bunu unutmurlar. Və bu baxımdan Azərbaycanlıların Rusiyaya münasibəti qorxu üzərində deyil, bir yaddaşdan irəli gələn ehtiyatlılıq üzərində qurulub.